Ağstafa rayonunda Zəncirovarı yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistralının Ağstafa rayonundan keçən hissəsində baş verib. Hərəkətdə olan Mercedes markalı avtomobil idarə etmədən çıxaraq yol kənarında dayanmış 4 avtomobilə çırpılıb. Belə ki, Mercedes markalı avtomobil yola çıxan Vaz 2106 markalı avtomobilə çırpılıb və üzərindən keçərək digər nəqliyyat vasitələrinə dəyib. Qəza nəticəsində 6 nəfər Gültac Quliyeva, Zeynəb Quliyeva, Samir Quliyev, Təfəkkür Abdullayev, Cavdar İsayev və Gülşad Abdullayev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. İçərisində uşaqların da olduğu daha bir neçə nəfər isə yüngül xəsarətdən və həyəcandan özünü pis hiss etdikləri üçün ambulator müalicəyə göndərilib. Onu da qeyd edək ki, hadisə şəhər ərazisində keçirilən Bayram Şənliyinə gedən vətəndaşların avtomobillərinin saxladığı yerdə olub. Qəzada Vaz 2104, Vaz 2107 və 2 Vaz 2106 və Mercedes markalı avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.